Bismillahirrahmanirrahim. Salam əziz tələbələr. İslam etiqadı dərsindəyik, imamət bölməsindəyik. Son dərslərimizdə yadınızdadırsa, biz təkvini imamətdən danışırdıq və lap axırıncı dərsimizdə təkvini imamətdən danışırdıq və gəldik, dedik ki, ümumi təkvini imamətdə biz imamlara, ümumiyyətlə imamətə aid hər kəs imam məqamındadırsa, ona aid müəyyən sifətlərdən danışmışdıq. Hələ təşrii imaməti sübut etməmiş, biz ümumi təkvini imamətdən danışmışdıq. Demişdik ki, ümumiyyətlə imam olan kəslər bu sifətlərə sahib olmalıdır. Bir neçə dənə sifət demişdik. Axırıncı dərsimizdə biz xüsusi təkvini imamətdən danışırıq. Yəni, ümumi imamətdə dediyimiz sifətləri bu ispat etdiyimiz, təşrii imamətlərini ispat etdiyimiz imamlara, yəni Peyğəmbər nəslindən olan 12 imama aid edirik. Artıq həmin nisbətləri, ümumi imamətdə dediyimiz vəsfləri, nisbətləri artıq bu 12 imama veririk. Keçən dərsimizdə, axırıncı dərsimizdə ismət barəsində danışdıq. Və bu 12 imamın isməti barəsində xüsusi olaraq söhbət açdıq. Bugün isə həmin yenə də mövzumuzu davam elətdiririk. Xüsusi təkvini imamətdə elm bəhsinə giririk. Əhl-i beytin elmi bəhsinə giririk. Biz yadımızdadırsa, ümumi təkvini imamətdə danışanda təbii ki, orada əqli olaraq danışırdıq. Deyirdik ki, əgər imamdırsa, bir kəs imamdırsa, gərək onda bu sifətlər olsun. Biz belə əqli olaraq danışırıq. Oradakı əqli olaraq dediklərimizdən biri də bu idi ki, Allah höccətinin, Allahın nümayəndəsinin, Allahın insanlar üçün olan dəlilinin elmi olmalıdır. Çünki onlar elmli olmasalar, Allahın bir mənada hədəfi gerçəkləşməz. Belə ki, aləmlərin Allahı öz höccətlərini bəndələrinə göndərir ki, bəndələr bu dünyadakı müəyyən məsələlər barəsində xəbərdar olsunlar. Allahın demək istədiklərini həmin o kəslərdən, Allahın nümayəndələrindən soruşsunlar. Nəzərə alsaq ki, insanlar, bəndələr, insanlar, ruhlar, axirət, müəyyən şəri məsələlər, həyatı məsələlər və s. bunun kimi məsələləri bilmək istəyirlər və bunun üçün də təbii ki, əqilləri də ora çatmır deyə, bunun üçün təbii ki, Allah nümayəndəsinə müraciət eləməlidirlər. Əgər Allah nümayəndəsi, Allahın höccəti, yəni daha dəqiqləşdirsə, imam bunları bilməsə, bir mənada paradoks görsənir, bir mənada belə deyək, tənaquz var və Allahın hədəfi həyata keçməmiş kimi görsənir. Çünki insanlara öz nümayəndəsini göndərib, insanlar yaxınlaşıb onlardan müəyyən bir zəruri məsələlər soruşurlar və onlar da bilmirəm deyə. Yəni, əgər belə olsa, necə görsənə bilər bu? Allah səni nümayəndə göndərib, sən yaxınlaşıb bir şeyi soruşursan ki, onu əqli vasitə ilə çata bilməzsən, ümumiyyətlə da heç cür onu əldə edə bilməzsən, həmin imam isə desin ki, mən bilmirəm. Görürsünüz ki, bu necə ziddiyyətli görsənir və belə bir şeyi əqil qəbul edə bilmir. Ona görə də gərəkdir ki, Allahın biz təsbit etmiş olsaq, ispat etmiş olsaq ki, bir kəs həqiqətən də Allahın imamıdır ki, əvvəlinci dərslərimizdə təşrii imamət bölməsində bunu necə lazımdır ispat elədi. Əgər doğrudan yəqinə çatmış olsaq ki, bir kəs Allahın nümayəndəsidir, höccətidir və imamdır, mütləq əqli olaraq başa düşməliyik ki, bu kəsin imamı var. Bax, bu birinci imamların elmi barəsində, Əhl-i Beytin elmi barəsində bu birinci dəlildir ki, əqli dəlildir ki, biz əql vasitəsi ilə bunu yerinə, buna çata bilərik, bunun yəqininə çata bilərik. Və başqa bir məsələni də demişdik ki, hətta nübüvvət bölməsində bunu demişdik, imamətdə də buna toxunduq. Demişdik ki, ümumiyyətlə, aləmlərin Allahı kimisə
bir öz hüccəti seçib və sonra ona nələrsə vermir. Zaten alimlərin Allahı kimdə ləyaqət varsa, kim bu işə daha potensiallıdırsa, kim bu işin öhdəsindən gələ biləcək qudrətdə, imanda, elmdə, potensialdadırsa, zaten alimlərin Allahı onu seçir. Yəni bu çox yaxın sözlərdir bunlar. Əvvəlki dərslərdə çox izah etmişəm, amma bir dəfə də diqqət edin. Deməli, aləmlərin Allah zaten öz nümayəndələrini seçəndə onların içində kamalda olan, kamil olan kəsləri zaten seçir və onu öz nümayəndəsi qərar verir. Nəinki aləmlərin Allah baxır bir nəfəri potensialı oldu, olmadı seçir və yaxud da bir qüdrəti oldu, olmadı seçib onu nəyisə verir. Belə deyil. Əvvəldən o insanlar içində, çünki təkvin sözü buna aid edir. Biz əgər hər vaxt təkvini imamə, təkvini nümayəndə, təkvini höccət sözü gündəmə gətirirsə, təkvini budur ki, yəni onlar yaradılışda ümumiyyətlə belə idilər. Ya təkvini sözünü işlətməməliyik, halbuki bunun barəsində biz əvvəllərdə xeyli danışmışıq. Yox, əgər təkvini sözü işlədirsə, bu o deməkdir ki, onlar əvvəldən belə bir yaradılışa sahib idilər. Elə ona görə də aləmlərin Allahı məhz bu kəsləri özünün nümayəndəsi qərar verdi. Ona görə də biz təkvin məsələsində də bunu gündəmə gətirmişdik ki, aləmlərin Allahı seçdiyi kəslər elə bir məqamdadır ki, zaten onlar qeyb elmlərinə sahibdirlər. Alimlərin Allahı ilə onların bir rabitəsi vardır. Məsələn, bunu Quranda da biz görə bilirik. Hz. Muhammed Aleyhisselam barəsində Quran Əl-Ummi kəlməsindən istifadə edilir. Ummi kəlməsi budur ki, o heç vaxt nə oxumamış, nə elm öyrənməmiş, heç bir müəllim üzü görməmişdi. Quranda bu kəlmə keçir və hamımız da İslam tarixindən, İslamdan bilirik ki, Hz. Muhammed Aleyhisselamın heç vaxt müəllimi olmamış, heç vaxt dərs oxumamış, heç vaxt bir məktəbə getməmişdi. Bəs məlum olur ki, belə kəslərin elmləri lədunnidir. Lədunni elm, yəni aləmlərin Allahından birbaşa müəllimsiz olaraq belə kəslərə ötürülür. Və bu kəslərin potensialları var deyə, ümumiyyətlə, onların Allahla, qeyb aləmi ilə rabitələri var deyə, onlar üçün nəyisə öyrənmək, oxumaq və müəllimdən öyrənmək kimi bir şeylər yoxdur. Ona görə də, əgər bir kəslər təkvində, diqqət edin bu cümləyə, əgər bir kəsi yəqinə çatsaq ki, təkvində böyük bir məqamı var, yaradılış cəhətindən ümumiyyətlə qüdrətə sahibdir, belə kəsin təbiidir ki, elmi də olacaqdır. Çünki onun uca məqamının, ucalığının əsərlərindəndir, yəni təsirlərindəndir və yaxud da əlamətlərindəndir ki, neynəsin, aləmlərin Allahından elmləri birbaşa olaraq əxs eləyə bilsin. Qeyb aləminə əli çatmış olsun və qeyb aləmindən nələrsə götürmüş olsun. Bu da başqa bir dəlildir, bu da başqa bir açıqlamadır Əhl-i Beytin elmi barəsində. Bundan əlavə nəqli dəlillərindən də Əhl-i Beytin elmi barəsində danışmaq istəyirik. Əvvəl Quranın şərhi ilə Quranın şərhinə əsasən danışaq, Qurandakı ayələr əsasən danışaq və Əhl-i Sünnət alimlərinin, Əhl-i Sünnət kitablarında olan hədislərə toxunaq ki, nəqli dəlillərimizi həm Şiə mənbəsi ilə, həm Əhl-i Sünnət mənbəsi ilə təqdim edək. Birinci Əhl-i Sünnət mənbəsinə də uyğun danışaq. Bəqərə surəsinin 269-cu ayəsində buyurur ki, hikməti istədiyi şəxsə verir. Alimlərin Allahı. Kimə hikmət verilsə, doğrudan da çoxlu xeyir verilmişdir. Əsl ağıl sahiblərindən başqa heç kəs öyüd almaz. Bax, bu ayə barəsində Əhl-i Sünnənin tanınmış alimi Hakim Həsqani, ki bunun barəsində əvvəllərdə bu kəsin adını çox çəkmişik, Şəvahüdü Tənzil kitabında buyurur ki, İbni Həmrandan buyurur ki, deyir, biz Peyğəmbərin yanındaydı. İbni Həmran deyir ki, biz Peyğəmbərin yanında olduğumuz zaman Həzrət Əli bizə tərəf gəldi. Peyğəmbər buyurdu ki, Adəmin elmini, Nuhun dərrakəsini, İbrahimin Allah dostu məqamını görərək şadlanmaq istəyənlər
mütləq Həzrəti Əli ibn Əbi Talibə baxsınlar. Yəni Həzrət Əlidə bu sifətlər cəm olmuşdur. Elə həmin kitabda İbn Abbasdan belə nəql edilir ki, Peyğəmbərin yanında idim, ondan Həzrət Əli barəsində soruşanda buyurdu ki, elm və hikmət 10 hissəyə bölünmüşdür. Onun 9-u Əliyə, təkcə bir hissəsi isə digər insanlara verilmişdir. Yəni ki, Əlinin elmi digər insanların elminin 9-da 1-nə bərabərdir. Yəni 9-una bərabərdir. Səhih Tirmizidə də aşağıdakı indi deyəcəyim məşhur hədis keçməkdədir. Buyurur ki, Peyğəmbər buyurur ki, mən elm və hikmət eviyəm, Əli isə o evin qapısıdır. Bax, bu nəqli dəlillərimiz ki, Quran ayəsi Əhl-i Sünnətdən olan Əhl-i Sünnət kitablarında və yaxud da Əhl-i Sünnət alimlərinin nəql etdiyi hədislər. Və Əhl-i Şiyə kitablarında da, Şiyələrin kitablarında da imamların elmi barəsində çox ətraflı və çox geniş şəkildə hədislər vardı. Mən yüzlərlə hədisin içindən bir neçə hədis toplamışam ki, bu hədislərin məcmusu hərəsi bir tərəfdə, belə deyim, bu hədislərin məcmusu imamların elmi barəsində bir fikir və təsəvvür formalaşdıra bilər. Hər hədis imamların elminin bir tərəfinə toxunmuşdu. Mən bir neçə dənə hədis oxuyacağım. O ola bilər siz əziz tələbələr üçün yorucu olsun. Ancaq onların elmi barəsində biz əqli olaraq danışdığımızı indi hədislərlə ispat etmək istəyirik. Bir neçə az hədislə tam təsəvvür formalaşa bilmirdi deyə mən bir çox hədisləri oxumaq məcburiyyətindəyəm. Yorucu da olsa səbr eləməyiniz lazımdır ki, sizlərdə də bu təsəvvür yaransın. Mən bir-bir hədisləri oxuyum və şərhini sizlərə deyim. Peyğəmbər buyurmuşdu ki, Allah Teala Əhl-i Beyti belə vəsf etmişdi. Allah Teala buyurmuş ki, onlar səndən sonra elmimin xəzinədarlarıdır. Əhl-i Beyt mənim elmimin, aləmlərin Allahın elminin xəzinədarlarıdır. İmam Baqir Əl-Əsrani buyurur ki, Allaha and olsun ki, biz Allahın yer üzündə qızıl və gümüşünün yox, elminin xəzinədarıyıq. İmam Səccad Əl-Əsrani buyurur ki, biz Allahın qapılarıyıq. Doğru yolu, elminin süfrəsi, vəhyinin tərcüməçisi, tohidinin əsası, sütunuyuq və sirlərinin diyarıyıq. Biz Allahın elminin sirlərinin diyarıyıq. Həzrət Əli Əleyhissəlam buyurur ki, Peyğəmbərin yaxın səhabələri yaxşı bilirlər ki, o Həzrət belə buyurmuşdu, Peyğəmbər belə buyurmuşdu. Mən və Əhl-i Beytim paçıq. Belə isə onlardan irəli keçməyin ki, zəlalətə düşərsiniz. Onlardan da geri qalmayın ki, haqdan uzaqlaşarsınız. Onlarla müxalifət etməyin ki, nadanlığa düçar olarsınız. Və onlara bir şey öyrətməyin ki, sizdən onlar daha elmlidirlər. Onlar böyük yaşlarında insanların ən elmlisidirlər, kiçik yaşlarında isə insanların ən şuurlusudurlar. Başqa bir hədisdə Həzrət Əli buyurur ki, bizim elmimizin hüdudlarını təyin etmək, müəyyən etmək istəyənlər mütləq cəhalətə düşərlər. Yəni, mümkün deyil ona cəhd eləsin bir insan. Yəni, bunu etməyə çalışsalar, cahilliklə üzləşərlər. İmam Baqir əleyhissalam Salman ibn-i Küheyl ibn-i Ütbiyə belə demişdi ki, nə şərqdə, nə də qərbdə faydalı bir elm tapa bilməzsən ki, mənşəyini biz Əhl-i Beytdən götürməmiş olsun. Yəni, elm deyiləcək, həqiqət deyiləcək bir şey varsa, mütləq onun mənşəyi gəlib biz Əhl-i Beytə çatır. Zorara deyir ki, İmam Baqir əleyhissalamın yanında idim, Küfə əhlindən bir kişi o həzrətdən soruşdu ki, Həzrət Əli belə demişdi, məndən hər nə istəyirsinizsə soruşun, hər nə soruşsanız sizi ondan agah eləyərəm. İmam cavab verdi ki, bəli, heç kim Həzrət Əlidən başqasından bir elm kəsb eləməmişdi. Yəni, hər kəsin elmi varsa, həqiqətdə gedib Həzrət Əliyə çatır. Sonra imam buyurmuşdu ki, Allaha and olsun ki, cəmaat hərəkət etmək istəsə,
gərək buradan başlasın. Əlin öz evinə işarə eləmişdi. Buyurmuş ki, gərək bu buradan başlasın. Demək istəyir ki, biz Əhl-i Beytin qapısından başlamalıdır. Allaha and olsun ki, cemaat elmi cəhətdən, öyrənmək cəhətindən, həqiqətə çatmaq cəhətindən hərəkət etmək istəyirsə, nələrisə öyrənmək, haqqa həqiqətə çatmaq istəyirsə, gərək Əhl-i Beytin qapısından, Əhl-i Beytin evindən başlasın. İmam Sadiq əleyhissalam buyurmuşdu ki, ey Yunus, faydalı elmi biz Əhl-i Beytdən istə, çünki bizə rəvayət olunmuşdu hər şey. Geniş hikmət və bitkin kəlam bizə verilmişdi. Allah Taala bizi bəyənərək aləmdə heç kimə layiq görmədiklərini bizə əta etmişdi. İmamımız əleyhissalam buyurur ki, Allah Taala peyğəmbərlər və imamlara xüsusi üstünlük vermiş, onlara heç kimə vermədiyi elm və hikmət xəzinələrini əta etmişdir. Onlar hər dövrdə adi insanlardan elmlidirlər. Allah Taala buyurmuşdur, belə isə tabi olunmağa haqqa tərəf hidayət edən kəs daha layiqdir. Yoxsa hidayət edilməyincə doğru yolu tapa bilməyən kəs necə mühakimə yürüdürsünüz? Hikmət kimə bəxş edilmişsə ona çoxlu xeyir verilmişdir. Bax, sonra İmam Rıza əleyhissalam öz sözünü Quran ayəsi ilə tamamlayır ki, tabi olunmağa haqqa tərəf hidayət edən kəs daha layiqdir. Yoxsa özü hidayət edilməyincə hələ doğru yolu tapa bilməyən kəs? Yəni demək istəyir ki, o kəslər ki, məsələn, ulul əmri minkum, özünüzdən olan əmr sahiblər, bunlar daha üstün olanlar, yoxsa onlara itaat eləyəcək kəslər daha üstündür. Həzrət Əleyhisselam buyurur ki, bizdən başqa özlərini elmdə qüvvətli güman edənlər haradadılar? Onlar yalan deyirlər və bizim haqqımızı mənimsəyirlər. Sonra Həzrət buyurur ki, bizim varlığımız sayəsində hidayət verilir insanlara. Bizim varlığımızla insanlara hidayət verilir və kör gözlərdən pərdə çəkir. Əlbəttə, bunların daha dərin mənaları vardır ki, ən yaxşı Allah və Əhl-i Beyt bilir. Əleyhissalamdan başqa bir hədisi də oxuyum sizin üçün. Buyurur ki, Allah Taala ümmətə peyğəmbər əkrəmə tabi olmağa vacib etdiyi kimi, dində əmr sahiblərinə tabi olmağa da vacib etmişdir. Allah Taala buyurur ki, Allaha itaat edin, peyğəmbər və sizdən olan əmr sahiblərinə tabi olun. Yaxud da Quranın təvilini bilən əmr sahiblərinin məqamını açıqlayaraq buyurur, Aləmlərin Allahı Quranda buyurur ki, halbuki əgər onu peyğəmbərə və öz əmr sahiblərinə həvalə etsəydilər, şübhəsiz ki, onların düşünənləri onun həqiqətini dərk edərdilər. Aləmlərin Allahı Quranda belə buyurur, Həzrət Əli deyir. Onlardan başqa hamı Quranın təvilini bilməkdə acizdir, çünki onlar elmdə qüvvətli və Quranın təvilində xəta və səhvdən amandadılar. Allah Taala buyurur, onun təvilini Allah və elmdə qüvvətli olanlardan başqa heç kim bilmir. Ki, təbii ki, elmdə qüvvətli olanlardan məqsəd də Əhl-i Beyt əleyhissalamdır. Peyğəmbər buyurur ki, biz Əhl-i Beyt rəhmət açarları, risalət diyarı, mələklərin enib qalxdığı yer və elm mədəniyik. Rədd surəsinin 43-cü ayəsində buyurulur ki, kafirlər dedilər ki, Peyğəmbərə dedilər ki, sən Peyğəmbər deyilsən. Onlara de, ey Peyğəmbər, onlara de ki, mənimlə sizin aranızda Allah, həmçinin kitab elminə sahib olan kəsin şahid olması kifayətdir. Onlar ki, sənə dedilər, sən Peyğəmbər deyirsən, ey Peyğəmbər, onlara de ki, sizinlə mənim aramda kitab elminə sahib olan kəsin olması, şahidli etməsi kifayətdir. Əbu Səid Xıdırı deyir ki, Peyğəmbər Əkrəmdən kitab elmi yanında olan kəs haqqında soruşdu. O Həzrət buyurdu ki, kitab elmi yanında olan kəs Həzrət qardaşım Əli ibn Əbi Talibdir. Kitab elminə sahib olan kəs qardaşım Əli ibn Əbi Talibdir. Ki, Quran da həmin o məsələyə toxunur. İmam Hüseyn əleyhissəlam buyurur ki, kitabın elmi və onun bəyanından xəbərdar olan kəslər bizik. Bizim bildiklərimizi məxluqatdan heç kim bilmir. Çünki biz Allahın sirr əhliyik. Əbdürrəhman İbn Kəsir deyir ki, İmam Sadiqin yanında kitabdan bir qədər elmi olan birisi dedi, mən onu göz qırpımından da öncə sənin yanına gətirərəm ayəsi barəsində söz düşəndə
İmam əlini sinəsinə qoyaraq buyurdu ki, Allah'a and olsun, kitab elminin hamısı bizdədir. Bilirsiniz ki, Asif ibn-i Bərxiya o kəsdi ki, Peyğəmbər buyurdu ki, Hazreti Süleyman Peyğəmbər buyurdu ki, kim Bilqeyisin taxtını mənim yanıma gətirə. Bilirsiniz ki, orada Quran bu hadisəni danışır. Cinnilərdən olan dedi ki, mən tez gətirərəm. Əgər sən minbərdən aşağı düşənə qədər mən onu sənin üçün gətirərəm. Peyğəmbər buyurdu, Hazreti Süleyman Peyğəmbər buyurdu ki, daha tez istəyirəm. Onda Asif ibn Bərxiya qalxdı dedi ki, mən onu bir göz qırpına, bir göz qırpımında gətirə bilərəm. Quran bu barədə danışır. Əlbəttə Asif ibn Bərxiyanın adını çəkmir. Sonradan hədislər o adamın adını bəlli edirlər. Amma Allah onun barəsində bu söz işlədi. Deyir ki, kitab elmindən biraz olan, bir qədər olan bir kəs. Buyurur ki, kitabdan bir qədər elmi olan birisi dedi. Mən onu göz qırpımından öncə sənin yanına gətirərəm. Bax, Asif ibn Bərxiya kitab elmindən bir qədər olan kəs idi. İmam buyurur ki, İmam Sadiq dedi ki, əlini sinəsindən qoyaraq dedi ki, Allah'a and olsun ki, kitab elminin amma hamısı bizim yanımızdadır. Asif ibn Bərxiyədə bir qədəri var idi, o işi gördü. Bilqeyisin taxtını, böyük bir taxtı var idi, bəzi hədislərdə 40 sütunlu da deyilib, 40 sütunlu böyük bir taxtı var idi, onu bir an içində uzaq ölkədən Həzrəti Süleymanın sarayına gətizdirdi. Bir qədər elmi olan bir kəs. İmam buyurur ki, Allaha and olsun ki, elm, kitab elminin hamısı bizim yarımızdadır. Nəyə ki, kitab elmindən bir qədər verilmiş kəs. Peyğəmbər buyurur ki, məndən sonra Əli cəmaata Quranın batini və təvilini açılayacaq. Həzrət Əli özü bu barədə buyurur ki, Allahın kitabını məndən soruşun. Çünki gecə və yaxud da gündüz, eləcə də düzəndə, yaxud dağda nazil olan elə bir ayə yoxdur ki, mən ondan xəbərsiz olum. Kitab elminə, Qurana aid nə varsa onun hamısını məndən soruşun. İstər gecə, istər gündüz, istər düzəndə, istər dağda nazil olan elə bir ayə yoxdur ki, mənim onun təvilindən xəbərim olmasın. İmam Baqir Aleyhisselam buyurur ki, Allahın böyük adları 73 hərfdən ibarətdir ki, Asif ibn Bərxiyə onun yalnız bir hərfini bilirdi. Hətta bəzi hədislərdə var ki, biri də bilmirdi, yarısını bilirdi, birin yarısını bilirdi. Amma biz Əhl-i Beyt isə böyük adların 72 hərfinə vaqifik və sonuncu hərf yalnız Allah Taalanın öz qeybi elminə məxsusdur. Yəni, elm 73 babdır, 72-sin Əhl-i Beyt əleyhissalam bilir. Bəzi hədislərdə belə keçir. İmam Sadiq əleyhissalam deyir ki, o elmlər barəsində buyurur ki, İsa ibn Məryəm 2 hərflə o qədər möcüzələr eləyirdi. 73 ev hərfdən, 73 babdan Həzrəti İsa ikisini bilirdi. Asif ibn Bərxiya birinin yarısını, yəni 0.5-in bilirdi. İsa ibn Məryəm ikisini bilirdi və o qədər möcüzələr edirdi. Və digər peyğəmbərlərə də toxunur. Deyir ki, Musa 4 hərf bilirdi, İbrahim 8 hərf bilirdi, Nuh 15 hərf bilirdi, Adəm isə 25 hərf bilirdi. Amma biz Əhl-i Beyt 72 hərf bilirik, 72 babı bilirik. İmam-ı xadimi Əbu Həmzə Nəsir deyir ki, dəfələrlə eşitmişəm ki, İmam Həsən Əsgəri qulamları ilə istər türk, istər romalı, istərsə də slavyan olsun, öz dillərində danışırdı. Burada isə onların dil bilməklərinə aid olan hədislərə keçirik. Diqqət edirsinizsə, oxuduğum hədislərin hərəsi imamların elminin bir tərəfinə toxunur. Yəni, bir dəfə, məsələn, kitab elminə aid olması, bir dəfə digər tərəflərdən, indi də onların müxtəlif dillərdə danışmasına aid. Bu bir neçə dənə hədis imamət barəsində, imamların elmi barəsində elə bilirəm ki, bizdə yəni hədislərə əsasən, nəqli dəlilə əsasən təsəvvür formalaşdıracaq.
Bu rücu dəfələrlə eşitmişdim ki, İmam Həsən Əskəri qulamları ilə istər Türk, istər Romalı, istərsə də Slavyan olsun, öz dilləri ilə danışırdı həmin qulamlarla. Mən təəccüblə bu kişi Mədinədə doğulmuş, İmam Əbülhəsənin şəhadətinə qədər də heç kimdənsə görüşməmişdi və kimsə də onu görməmişdi. Axı bu necə mümkündür ki, o bu qədər dilləri bilir? Belə deyə öz-özünə danışırdım ki, İmam özü mənə tərəf gəlib buyurdu ki, Allah Taala seçdiyi höccətini, dəlilini, həmin nümayəndəsini digər məxluqlarından fərqləndirmiş, ona müxtəlif dillərdə danışmağı, əsil nəsəbləri, əcəlləri bilməyi və hadisələrdən xəbərdar olmağı nəsib etmişdir. Əgər belə olmasaydı, ilahi höccətlə adi insanlar arasında fərq olmazdı. İmam demək istəyir ki, yəni bizim digər insanlarda mütləq fərqimiz olmalıdır. Yəni belə şeyləri bilməyim sənin üçün təəccüblü gəlməməlidir. İmam Əleyhisselam buyurur ki, biz Süleyman ibn Davud kimi quşların, eləcə də bütün quru və suda yaşayan heyvanların dilləri ilə tanışıq. Seyf Təmmar adında bir kəs, bir səhabə İmam Sadiqin bir qrup şiə ilə Hicri İsmail yanında olanda belə buyurduğunu nəql edir. Deyir ki, İmam dedi ki, Kəbənin Rəbbinə və Allahın evinə and olsun ki, əgər o zaman Musa ilə Xızırın yanında olsaydım, onlardan elmli olduğumu deyərdim və onlara əli çatmayanlardan xəbərdar edərdim. Bu hadisəni bilirsiniz ki, Quranda da bu hadisə keçməkdədir. Həzrəti Musanın adı çəkilir, ancaq Xızırın adı çəkilmir. Hədislər bizə deyir ki, o Həzrəti Xızır olub. Həzrəti Hikmət sahibi deyilir Quranda, belə keçir. Həzrəti Musa aleyhisselam hikmət öyrənmək istəyirdi. Aləmlərin Allahı bir nəfəri ona nişan verir ki, o da Həzrəti Xızır idi, amma Quranda adı çəkilmir. Həzrəti Musa aleyhisselam gedir ondan hikmət öyrənməyə və bir neçə hadisələr olur. Quran o hadisələrin hamısını yazır və Həzrəti Musa aleyhisselam bir mənədə hikməti öyrənə bilmir və Quranda bildirir ki, o kəslə onlar ayrılırlar. Həzrəti hikmət sahibi olan Xızır aleyhisselam Musa aleyhisselama deyir ki, sən öyrənə bilmədin. Sən bu elmi öyrənə bilmədin. Və bəzi hədislərdə deyilir ki, həmin an onlar ayrılanda, çayın kənarında ayrılanda bir quş gəlir, ağzıyla bir damcı suyu qaldırır və göydən atır, salır. Həzrəti Cəbrail aleyhisselam nazil olur. Deyir ki, alimlərin Allah istəyir ki, bunun hikmətini deyəsiz. Həzrəti Musa aleyhisselam deyir ki, mən ki, öyrənə bilmədim. Həzrəti Xızır aleyhisselam deyir ki, mən də bilmirəm bunun hikmətini. Buyurur ki, Cəbrail aleyhisselam buyurur ki, alimlərin Allahı demək istəyir ki, Peyğəmbər, sonuncu Peyğəmbər və onun əhl-i beytinin elmi, sizin, daha doğrusu sizin elminiz onların elminin yanında bu dəryadan o quşun ağzındakı dimdiyindəki su qədəricədir. Bax, həmin o söhbətə İmam Sadiq əleyhissalam toxunur. Deyir, bir qrup şiyə ilə Kəbənin yanındaydı. Seyf Təmmar deyir, biz oradaydıq. Birdən İmam həmin o Hicri İsmail deyilən yerdə deyir, dedi ki, and olsun Allaha, Kəbənin Allahına və Kəbə evinə ki, mən əgər Xızırla Musanın yanında olsaydı, onlardan daha elmli olduğumu deyərdim və onların xəbəri olmadığı hadisələrdən onlara xəbər verərdim. Çünki Musa və Xızır keçmiş hadisələrdən agah idi, amma qiyamət gününə qədər baş verəcək mövcud vəziyyət və gələcək hadisələrdən xəbərsiz idilər. Biz isə bunların hamısını Peyğəmbərdən irs olaraq almışıq, bütün bu həqiqətləri. Haris ibn-i Müğeyrə İmam Sadiqdən belə nəql edir ki, şübhəsiz mən göylərdə, yerdə, behiş və cəhənnəmdə olanı baş vermiş və baş verəcək hadisələrin hamısını bilirəm. Biz əhl-i beyt bunların hamısına vaqifik. İmam Əleyhisselam buyurur ki, biz elə bir əhl-i beytik ki, bizə əcəllər, bəlalar, hər kəsin əsil nəzəbi öyrədilmişdir. Allaha and olsun ki, lazım gəlsə bizim hər birimiz, biz imamlardan hər birimiz bu ümmətin hamısının tək-tək adı və əsil nəsəbini deyə bilərik. Bizim belə bir qüdrətimiz var.
Əbu Həmzə deyir ki, İmam Baqirin belə dediyini eşitmişdim ki, Allah Taala'dan çox-çox uzaqdır ki, itaatini vacib etdiyi bəndəsini göylərin və yerin sirlərindən xəbərsiz qoysun. Yəni, bayaq təkvini imamətdə də bu məsələyə toxunmuşduq ki, yəni Allahdan uzaqdır. İmam Baqir isim də bu ki, Allaha yaraşmaz ki, özü bəndələri üçün nümayəndə seçsin, amma göylərin və yerin sirlərindən onu xəbərdar etməsin. Həmran İbn Əyən buyurur ki, İmam Sadiqə dedim ki, Tövrat, İncil, Zəbur və ilk suhuf, İbrahimə Nazirə ilk suhufda olanlar da sizin yanınızdadır. Siz bu elmlərə də sahibsiniz, bunlardan xəbəriniz var. İmam buyurdu ki, bəli. Dedim ki, bu həmən böyük elmdir. Hə? Yəni, bu böyük elm deyilən bir şey budur. Siz Tövrata, İncilə, Zəbura, həmin o İbrahimə Nazirə olan suhufa maliksiz. İmam buyurdu ki, ey Həmran, əcəl, əgər bununla kifayətlənsəydik, bəli. Əgər böyük elmdən məqsəd, əgər bunlar olsaydı kifayətlənsəydik, bəli. Lakin, aləmlərin Allahı hər gecə gündüz icad etdiklərindən bizi xəbərdar etməsi bundan daha böyükdür. Yəni, biz Tövrətə, İncilə, Zəbura, bütün bu elmlərə vaqifik. Amma aləmlərin Allahı hər gecə gündüz bütün hadisələrdən icad etdiklərindən bizləri xəbərdar edir ki, bu onlardan daha böyükdür. Sonuncu hədisi də oxuyum siz əziz tələbələr üçün. Məhəmməd ibn Müslim deyir ki, İmam Sadiqə dedim ki, Xəttabdan bir söz eşitmişəm ki, siz bütün halal və haramlardan, insanlar arasında baş verən hadisələrdən xəbərdarsınız. Düzdür bu. Deyir, imamdan soruşdum. Deyir, imam sükut etdi. Sükut biraz çəkdi. Mən də gördüm, imam cavab vermədi. Qalxırdım gedəm. Deyir, mən qalxıb getmək istəyəndə imam əlimdən tutdu. Dedi ki, ey Muhammed, Quran elmi və halal haramlar hər gecə gündüz baş verənlərin yanında bir şey deyildi ki. Yəni, hər gecə gündüz aləmlərin Allahı bizə həqiqətləri öyrədir. Biz öz qudrətimiz, öz potensialımızla, öz təkvini yaradılışımızla qeyb aləmində, həqiqətlərdə bütün baş verənlərdən xəbərdar oluruq. Quran elmi və yaxud da halal haramı bilmək, axı bunların yanında çox kiçikdir, bunu demək istəyir. Ona görə buyurur ki, Quran elmi və halal haramlar hər gecə gündüz baş verənlərin yanında bir şey deyil ki. Yəni, bizim bu qədər elmimiz vardır. Bax, bu bir neçə hədisləri mən yüzlərlə imamların elmi barəsində olan hədislərdən seçib topladım ki, hərəsi imamların elminin bir tərəfinə toxunur. Həm bir mənada onların əcəlləri, hadisələrdən xəbərdar olmağı, həm digər peyğəmbərlərlə müqayisə olması, həm o hərf və bab dediyi elmin mənbəyindən xəbərdar olmalı ki, dedi 72 hərf, 72 bab bilirik, həm heyvanların, quşların dinini bilməsi və Quran elminə, digər elmlərinə sahib olması və müxtəlif növ, müxtəlif cəhətlərdən olan hədislərə toxundum ki, imamların elmi barəsində ümumi təsəvvürümüz yaransın. Deməli, sonda yenə də xatırladaq ki, imamların elmi barəsində həm əqli olaraq danışdıq, dedik ki, təkvini imamətə kim sahibdirsə, gərək onda bu sifətlər olsun. Sonra gəldik, yadımıza saldıq ki, imamların elmləri təkvinidəndir deyə, yəni onlara verilib də deyil. Birinci deyilsə, dedik ki, aləmlərin Allahı əgər bir kəsə öz nümayəndəsi və hüccəti qərar veribsə, təbii ki, ona elm verməlidir və verməsə Allahın hədəfi gerçəklənməz. Ondan sonra gəldik Quran ayəsinə toxunduq və onun şərhi barəsində Əhl-i Sünnət kitablarından hədislər gətirdik və eləcə də Əhl-i Sünnət alimi və kitablarından digər Əhl-i Beytin elmi, xüsusən Həzrət Əlinin elmi barəsində məsələləri oxuduq. Ondan sonra isə Şia kitablarında nəql olunan alimlərinin kitablarında nəql olunan hədislər barəsində də oxuduq və ümumi təsəvvürümüz oyandı. Bu günlük dərsimiz bu qədər. İnşallah gələn dərsimizdə görüşmək ümidi ilə. Sağ olun.